Qaranlıq bir otaqda oturmuşam mən. Yazıb tökmək üçün doludur sinəm. Dadıma çatıbdır yeganə qələm. Ya Rəbbim, dünyaya niyə gəlmişəm? Çoxdur həyatımdan mənim cileyim. Əzablar içində görən neyləyim? Durmasın göylərdə insin mələyim. Ya Rəbbim, dünyaya niyə gəlmişəm? Yoxdur həyatımda nə qardaş, bacım. Tapılmır dərdimin heç cür əlacı. Heç kəs də çağırmır, ay dost, ay hacı. Ya Rəbbim, dünyaya niyə gəlmişəm? Mənə dünyada qiymət qoymasaz, sonradan rəhməti nə eləyirəm mən? Ölüb torpaq altda gedəndən sonra, axırda xeyrəti nə eləyirəm mən? Həyatda gözümü yumandan sonra, qiyməti siz deyil, Allahım verir. Yaxşılar cənnətdə mələk yanında, pis isə qazanda əriyib gedir. Heç vaxt demərəm etdiklərimi, halal edirəm zəhmətlərimi, düzgün başa düşün söhbətlərimi, səndən başqa heç nə istəmirəm mən.